Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin. Hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. İranın dini rəhbəri Seyyid Əli Xameneyi Zəngəzur dəhlizi ilə bağlı növbəti dəfə paylaşım edib. Alp.az xəbər verir ki, Xameneyi öz Twitter hesabında Zəngəzur dəhlizinin açılmasını nəzərdə tutaraq hədələyici tonda bunları yazıb. İslam Respublikası İran-Ermənistan sərhədinin bağlanmasına səbəb olacaq siyasət və yaplanlara dözməyəcək. Xatırladaq ki, Əli Xameneyi 2 gün öncə Türkiyə prezidenti ilə görüşdən sonra da Zəngəzur dəhlizi ilə bağlı paylaşım edərək buna qarşı çıxdığını bildirmişdi. Biz Qarabağın Azərbaycana qayıtmasına sevinirik. Amma əgər İran-Ermənistan sərhədinin bağlanması siyasəti olarsa, İran buna qarşı çıxacaq. Ona görə ki, bu sərhəd bir neçə min illik əlaqə yoludur. Xameneyin Zəngəzur dəhlizi məsələsində də ermənilə eyni mövqeydən çıxış etməsi təəccüblü deyil. Bu İran rejiminin İslam Birliyindən, qardaşlığından danışarkən nə qədər saxtakar olduğunu bir daha ortaya qoyub. Ancaq maraqlıdır. Zəngəzur dəhlizi açılanda Xameneyi dözməyib nə edəcək? Bakıdakı Şirvanşahlar sarayı da İrana məxsusdur. Konkret az xəbər verir ki, bunu daim İran yönümlü və qərəzli anti-Azərbaycan çıxışları ilə tanınan erməni ekspert Vardan Vaskanyan öz Facebook səhifəsində yazıb. O, İrəvanda qədim Azərbaycan məscidi olan Göl məscidin Güney İrana məxsus olduğunu iddia edib. Bakının bəzi rəsmiləri yenidən coşublar ki, İrəvandakı Göl məscid Güney İrana deyil, Azərbaycana məxsusdur. Bunun əsas bəhanə isə sözü gedən məscidi tikdirən İrəvan xanının türk əsilli olması və o dövrdə şəhərin müsəlman əhalisinin bir çoxunun türk dilli olmasıdır. Nə İrəvan xanının, nə də müsəlmanların onların Azərbaycanlı elan ediləcəyini heç vaxt ağlına belə gətirmədiyini bir kənara qoysaq belə. Ən gülməlisi odur ki, məhz bu arqumentlərə görə məlum olur ki, Bakıdakı Şirvanşahların saray kompleksi bütün tikililəri, o cümlədən məscidləri ilə Azərbaycanın deyil. Çünki Şirvanşahlar tamamilə farslaşmaya məruz qalmış ərəb mənşəli bir sülalə idi və o dövrdə şəhərin müsəlman əhalisi sırf Qafqaz farsları idi. Deməli, eyni məntiqə görə Bakıda adı çəkilən memarlıq kompleksi Azərbaycana deyil, İrana məxsusdur, deyə Vaskanyan sərsəmləyib. Qadırov ilk fürsətdə Putinə xəyanət edəcək. Konkret az xəbər verir ki, Freedom layihəsi bu barədə süjet hazırlayıb. Məlum olduğu kimi, Ramzan Qadırov Çeçenistanı hava hücumundan müdafiə sistemi ilə təmin etmək xahişi ilə Kremlə müraciət edib. Qadırov belə bir istəyini yeni strateji qərarlarla əsaslandırıb. Onun fikrincə, Çeçenistan hansısa düşmənin hədəfinə çevriləcək. Buna görə də ona müdafiə üçün qabaqlayıcı addım kimi hava hücumundan müdafiə lazımdır. Ancaq nəinki Ukraynanı, hətta NATO ülkələrini ələ keçirməklə hədələyən Qadırovun dəqiq kimdən qorxduğu bəlli deyil. Ukraynadakı TikTok qoşunlarının fiyaskosundan sonra Kremlin təbəəsi Ramzan boş təhdidləri yaymaqda davam edir. Kreml qulluqçusunun fikrincə, onun hələ heç bir qərb dövlətini fəth etməməsinin yeganə səbəbi Putinin hələ də ona əmr verməməsidir. Jurnalistlər Qadırovun doğulduğu Sentara kəndi yaxınlığında hava hücumundan müdafiə bazası yerləşdirməyi xahiş etməsinə diqqət çəkib. Aydındır ki, Qadırov öz sığınacağını məhz öz kiçik kəndində qurub. Lakin ekspertlər hesab edir ki, onun hava hücumundan müdafiə istəyinin arxasında Ukraynaya təcavüzə görə qisas qorxusu dayanmır. Axı hətta HIMARS üçün yeni raketlər belə Çeçenistana çatmaz. Qadırov Putini tərk edib Rusiyadan ayrılmaq qərarına gələrsə, havadan müdafiə sistemi hava təhlükəsindən qorunmağa kömək edəcək, süjetdə deyilir. Yəni, Putinin ən sadiq nökəri öz gələcəyi ilə maraqlanır. Birdən Rusiya parçalanmağa başlasa Qadırov Putini yox, özünü müdafiə edəcək. Qadırovun hava hücumundan müdafiə sistemi əldə etmək cəhdlərini nəzərə alsaq, hətta Putinin piyadası belə Rusiyanın dağılması ssenarisini kifayət qədər real hesab edir, deyə jurnalistlər şərh veriblər. Onu da əlavə edək ki, jurnalistlər Qadırovun Putinin yerini tutmaqdan çəkinmədiyini də deyirlər. Türkiyə vətəndaşları Azərbaycanın quru sərhədlərində ölkəni tərk etmək üçün istifadə edə bilərlər. Seraz'ın verdiği xəbərə görə, bu barədə Türkiyənin Azərbaycandakı səfirliyindən bildirilib. Ancaq sentyabrın 1-nə dək Türkiyə vətəndaşları üçün quru sərhədindən Azərbaycana daxil ola bilməzlər. Pasportlarının müddəti bitən Türk vətəndaşları isə yeni nəsil şəxsiyyət vəsiqəsi ilə də hava yolları vasitəsilə Azərbaycandan Türkiyəyə geri dönə bilərlər. Bərdə rayonunda avtomobillərin toqquşması nəticəsində bir nəfər ölüb, 6 nəfər xəsarət alıb.
7TMS Astren'də istinadən bildirir ki, Niva və Vaz 2107 markalı avtomobillər toqquşub. Müxtəlif bədən xəsarətləri ilə Bərdə Regional Müalicə Diagnostika Mərkəzinə yerləşdirilən Yarılar Həziyev Əhəd Mehbalı oğlu, Zeynalova Afaq Mehbalı qızı, Həziyeva Mülayim Məmiş qızı, Dadaşov Ələmdar Məhərrəm qızı, Cəlalov Sədi Cəlal oğlu, Hüseynov Kənan Həsən oğludur. Onlardan bəzilərinin vəziyyəti orta ağır qiymətləndirilir. Həlak olan 1986-cı il təvəllüdlü Əmirli kənd sakini Şəhla Eyvazovadır. Faktla bağlı araşdırma aparılır. İranın Azərbaycana qarşı 10 illərdə davam edən siyasəti hər zaman hansısa ifadələr və ibarələrlə ört-basdır edilib. Ancaq vətən müharibəsi gedişində İran bütövlükdə öz simasını ortaya qoydu. Xatırlayıram, İran ordusu Xudafərin ətrafında ordumuzun önünə çıxmış, onun hücumunu ləngitmiş, güya anlaşılmazlığı aradan qaldırmağa çalışmış, nəticə etibarilə qaçan ermənilərin vaxt qazanmasına və toparlanmasına səbəb olmuşdu. Gürcüstan Rusiyadan Ermənistana silah daşınmasının qarşısını almaq üçün Rusiya hərbi nəqliyyat təyyarələrinə hava məkanını bağlamışdı. İran isə Ermənistana silah daşınmasında çox aktiv rol oynayırdı. Görüntülər də yayılmışdı. Sərhədə yığılan yüzlərlə yük maşınının üzərində hərbi texnikalar Ermənistana daşınırdı. İran müharibə zamanı və müharibədən sonra Ermənistanın yanacaqla təmin olunmasında müstəsna rol oynayırdı. Həm də yalnız Ermənistanı deyil, müharibədən qısa müddət sonra İran yük maşınlarının Xankəndidəki separatçı törtöküntülərinə yanacaq daşıdığı ortaya çıxdı. İran şirkətlərinin həm işğal zamanı, həm də vətən müharibəsindən sonra Rus sülh məramlıları məsuliyyət zonasında məskunlaşma aparan ermənilərə tikinti materialları ilə yardım etdiyi də medianın üzə çıxardığı faktlardandır. İran 30 illik işğal dönəmində Ermənistanın əsas iqtisadi dayağı olub. Azərbaycanın blokada siyasəti və Ermənistanı iqtisadi baxımdan çöktürmək, işğal siyasətindən imtinaya vadar etmək təşəbbüslərinin böyük ölçüdə uğur qazanmasına hər zaman İran mane olub. İran Ermənistana yalnız siyasi dəstək göstərməyib, iqtisadi yardımları ilə bu ölkənin işğalı davam etdirməsinə vəsilə olub. İran Azərbaycana molla təbliğatçı göndərib, buradan müxtəlif adlarla nəzirniyyəsi yığdırıb, Ermənistana isə yanacaq qida tip ləvazimatları hədiyə edib aşkarda. Digər məxfi yardımların da olduğu ehtimalı çox yüksəkdir. Müharibədən sonra İranın Araz sərhədinə 100 minlik ordu toplaması və Azərbaycanı hədələməsi də ötən ilin hadisəsidir. Hər kəsin yaxşı yadındadır. Birinci Qarabağ savaşında İranın Ermənistana aktiv yardımı ABŞ ordusunun qətlə yetirdiyi məşhur General Qasım Süleymanin ermənilər tərəfdən Qarabağda olması və erməni terrorçularla birgə fotoları da yaddan çıxmamalıdır. İran Azərbaycanın zəif parçalanmış torpağı işğal edilmiş olmasını istəyib, istəyir və istəyəcək. Xamenei'nin son tweeti sübut etdi ki, Ermənistanın 10 noyabr 2020-ci il bəyanatının tələblərini yerinə yetirməməsinin əsas səbəbkarı Tehrandır. İran Azərbaycan ordusunun canı qanı hesabına geri aldığı torpaqlar haqda bir söz deyə bilmir, ancaq Rus sülh məramlıları nəzarəti altında qalan ərazilərin ölkəmizin yurisdiksiyasına qaytarılması məsələsinin dondurulması üzərində işləyir. 10 noyabr bəyanatına görə Zəngəzur yolu dəhliz statusundadır və bunu hər kəs yaxşı bilir. İran ən sərt şəkildə bunu Ermənistanla sərhədinin bağlanması kimi qəbul edir və birmənalı və net şəkildə buna imkan verməyəcəyini bildirir. Həm də bunu minillərdə mövcud olan yol deyə riyakarcasına tarixi saxtalaşdırmaqla edir. Ermənistanın bir-birinin ardınca təzadlı bəyanat və açıqlamalarının da səbəbini burada axtarmaq gərəkdir. Ən son təzadlı açıqlamaların səbəbini isə Əli Şamxaninin İrəvana səfəri ilə izah etmək olar. Əli Şamxani Ermənistan xatibi Armin Qriqoryanla görüşdə Mehri Azad İqtisadi Zonasının çiçəkləndirilməsi, inkişaf etdirilməsindən, Şimal-Cənub dəhlizindən Zəngəzurun iqtisadi inkişafı üçün İranın əlindən gələn edəcəyindən danışdı. Paşinyanla görüşdə isə geosiyasi vəziyyəti dəyişməyə cəhd edənlərə barmaq silkələdi, yalnız və yalnız sərhədlərin bütövlüyü və ölkələrin suverenliyi qorunmaqla kommunikasiyaların açılmasına razı olacaqlarını bildirdi. Birbaşa Azərbaycana Türkiyəyə qarşı aparılan siyasətdir. İran Azərbaycanın Naxçıvanla koridorla birləşməsinə və Türkiyədən Bakıya qədər maneəsiz əlaqənin olmasına imkan verməmək üçün hər şey edir. 30 illik işğal zamanı ölkələrin ərazi bütövlüyünün İranın qırmızı xətti olmasını bircə dəfə də dilə gətirməyən İran az qala hər gün Ermənistanla bağlı ərazi bütövlüyünün qırmızı xətti olmasından bəhs edir.
Bütün beynəlxalq qurumlar, bütün ölkələr tərəfindən Azərbaycanın ərazisi olaraq qəbul edilən Xankəndinin məhz Azərbaycan şəhəri olduğunu İran bircə dəfə də dilə gətirib. Azərbaycanın ərazi bütövlüyünü hələ də qırmızı xəttə adlandırmayıb, əksinə Xankəndidəki separatçılara yanacaq, qida, tikinti materialları hədiyyə etməklə ərazi bütövlüyümüzü pozub. Xameneinin bu Azərbaycanlının Azərbaycana düşmənçiliyi hələ Heydər Əliyevin İran səfərində üzə çıxmışdı. Xameney rəsmi mərasimdə farsça nitqini rusçaya çevirtdirmiş, bunu güya bəs elə bilirik sizin rəsmi diliniz rusçadır utanmaz hiləgər yalançılığı ilə izah etməyə çalışmışdı. Heydər Əliyevin ona necə cavab verdiyini buradan oxuyarsınız. Hələ Xəzər dənizini Mazandaran gölü adlandırmaq məsələsi 1999-cu ildə su sərhədimizi İran gəmilərinin çıxarıb atması və qırıcılarını Cəllabada qədər göndərməsi. Həmin günlərdə Türk şahinlərinin Bakı səmasından İrana gözdağı verdiyi də hər kəsin yadındadır.